Hər vaxtınız xeyir olsun. Bugün hazırladığım belə bir maraqlı köynək formasında tortun hazırlanmasını sizlərlə də bölüşmək istəyirəm. İnanıram ki, gözəl xanımlarımız bu videodan da çox yararlanacaqlar. İndi isə keçək tortun hazırlanma qaydasına. Tortun biskvitləri şokoladlı biskvitdir. Resepti kanalımda var. Daxil olub izləyə bilərsiniz. Tortun biskvitini albalı şirəsi ilə isladıram. Tortumuz albalı olduğu üçün albalı, onun üçün də albalı şirəsi ilə də biskvitləri isladıram. Krem isə kəsmişli kremdir xanımlar. Bunun da resepti kanalımda var. Biskviti isladdıqdan sonra üzərinə krem çəkirəm. Gördüyünüz kimi nə çox az, nə də çox orta. Üzərinə isə vişnəli konfeti əlavə edirəm. 300 qram albalının üzərinə 50 qram şəkər tozu və 50 ml su əlavə edirəm. Qaynamağa qoyuram. Qaynadıqdan sonra üzərindəki kəfi yığıb bir dolu çay qaşığı nişastanı 50 ml su ilə həll edib üzərinə tökürəm. Tam qarışdırıram. Soymağa qoyuram. Soyduqdan sonra pirojnaları və tortlarınızı əlavə edə bilərsiniz. Tortumun ölçüsü dediyim kimi 30-un 20-nin 30-adı, bağışlayın. 20-nin 30-a olan formada hazırlamışam. Çəkisi 3 kilo 600-dür. Tortu böyük ölçülü və yaxud da kiçik ölçülü etmək özünüzdən asılıdır. Hökman deyil ki, siz de bu ölçüde edəsiniz. 2-3 ml kalınlığında şəkər xəmirini yayıram. Tortun üzərini örtürəm. Çox da nazik yaymaq olmaz, yırtıla bilər. Odur ki, 200 ml yetərlidir. Zapas saxlamaqla tortun kənarındakı artıq şəkər xəmirini kəsib çıxardıram. Sonra tortun üzərini tam ütülədikdən sonra artıq qalanları yenə də kəsib şəkər xəmirini götürürəm. Tortun tən ortasından belə bir majet formasında şəkər xəmiri örtdüm. İndi isə tortun üzərindəki varatniki hazırlayıram. İstədim ki, varatniki də görəsiniz hazırlanma qaydasını. Əgər sizə belə çətindirsə, trafaret hazırlayın kağızdan, sonra isə şəkər xəmirini üzərinə qoyub kəsin. Varatnik biraz qalın olduğu üçün qurumalıdır. Budur, bu qayda ilə qatlayıram. Varatniki qoyuram qurumağa, biraz qurumalıdır ki, tortun üzərində gözəl görsənsin. Köynəyin qol hissəsini hazırlayıram. Şəkər xəmirini nə çox nazik, nə də çox qalın yaymamışam. Budur, qol hissəsini qoydum. İndi isə qolun majet hissəsini yerləşdirdim. Bütün tortun üzərindəki yerləşdirdiyim elementləri su ilə xanımlara yapışdırıram. Mən geldən istifadə etmirəm. Düymələrim də artıq quruyub. Bu şokoladdan da edə bilərəm. Ən asans yolu sizlərə izah etmək üçün şəkər xəmirindən hazırladım. Əgər belə bir düymə qabınız yoxdursa, yumru balaca-balaca şariklər edib, əlinizlə üst hissəsindən basın,
Sonra 2 və yaxud da 4 yerdən dəlik açın. Düyməyə oxşayacaq. Düymələri de yerleştirdim. Varadnikin orta hissəsinə biraz ağ şəkər xəmiri yerləşdirdim. Varadnik biraz aşağı qalsın. Qalstuka qoyarkən əyilməsin. Bu da köynəyimizin varatniki de artık hazırdır. Cib hissəsini yerləşdirirəm. Belə bir alətlə cibin kənarlarına dikiş formasında cızlar qoyuram. Cibin içeri hissəsinə qırmızı rəngdə əl dəsmalı kimi belə bir valanlar qoydum. Tam sadə olmasın. Sonra isə cibin üst hissəsinə də nazik bir majet formasında yapışdırdım ki, biraz da gözəl görsənsin. Sadə, çox da sadə olmasın. Budur, tortun üzərinə yerləşdirdiyim qalstuku da yerləşdirdim. Biraz da valanlı qoydum ki, çox da yapışandı. Boğuq görsənir. Axıcı halda olanda daha gözəl görsənir. Bu mənim zövqümdür. Mən belə istədim. Budur tortumuz hazırdır. Bu tortunda yekununa gəlib çıxdıq xanımlar. Allaha əmanət olun. Fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox məmnun olaram. İnşallah yeni videolarda görüşənə qədər. Hələlik.